Salam, Real İnterview efirdəyəm. Mart ayının 15-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, birinci vitse-prezident Mehrvan Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva Azərbaycanın işğaldan azad edilmiş Xocalı və Füzuli rayonlarında oldular və bu səfərin yadda qalan məqamlarından biri də məs azıq mağarası ilə bağlı oldu və ə, ümumiyyətlə prezidentin azıq mağarasına gəlməsi və burada söylədiyi fikirlər doğrudan da çox ə, qısa müddət ərzində ə, yüksək maraqla qarşılandı və həmin mövzunu davam etdirərək biz hazırda Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnoqrafiya İnstitutunun elmi işlər üzrə direktor müavini tarix elmləri doktoru professor Nəcəf Müsəyibli ilə söhbətəcəyik. Hər vaxtınız xeyir olsun Nəcəf müəllim. Xeyir. Deməli prezident qeyd etdi ki, ə, həmin o mağariyə çatanda Ə, biz 800 pillə qət etmişik və ə, şübhəsiz ki, Azıq mağarasının tarixi onun ekspedisiyasından, ekspedisiyasından əsl olaraq müəyyənləşib, xüsusilə 60-cı il qeyd etdi ə, və ə, ümumiyyətlə həmin dövrdən başlayaraq Azıq mağarasında aparılan araşdırmalar Azərbaycan tarixinə yeni bir dövr, yeni bir ə, çalar qatdı. Və ə, Azıq mağarasının Ümumiyyətlə ə, tədqiqatı, orada aparılmış işlər və müəyyən müddətdən sonra təbii ki, Azıq mağarasının erməni vandalizmi ilə mərhus qalması bütün bunlar hansın nəticəsini göstərdi? E, demək, yəni, ilkin övrə... əldə olunan ekspedisiya nəticəsində əldə olunanlar və 90-cı illərdə artıq işğal dövründəki vəziyyətin Üç növbədə mən onu qeyd etmək istəyirəm ki, cənab prezidentin bu ərazilərə hər bir səfərində bu bölgədəki tarixi abidələr məsələsinə də toxunur. Ermənlərin tarixi abidələrimizə qarşı həyata keçirdikləri vandalizm aməllərini də qeyd edir və cənab prezidentin Azərbaycanın ən qədim abidəsi olan Azıx mağarasında səfər etməsi də bir daha onu göstərir ki, demək ki, abidələrimizin vəziyyəti, mühafizə problemləri, o cümlədən tədqiqat problemləri də ölkə rəhbərliyinin diqqətindədir. <coughs> demək, Azıb mağarası 1960-cı ildə Azərbaycan alimi Məmmədəli Hüseynov tərəfindən aşkar edilib və cənab prezidentimiz də bunu qeyd etdi. Bu kəşfə qədər hələ 50-ci illərdə demək ki, Məmmədəli Hüseynov Rusiya alimləri ilə birgə Qafqaz rayonu ərazisində qədim daş dövrünə aid abidələr aşkar etmişdi. Həmin bu kəşflərə qədər isə ümumiyyətlə Azərbaycan ərazisi beynəlxalq elmdə demək nən ki Azərbaycan ümumiyyətlə Qafqaz ərazisi qədim elmdə demək olar ki, ibtidai insanların meydana çıxıb yayıldığı ərazilərə daxil edilmirdi və belə hesab edilirdi ki, bu ərazidə insanlar çox gec məskunlaşıblar. Amma bu kəşflər və xüsusilə də Açıq mağarasının kəşf edilməsi e, sübut etdi ki, əksinə Azərbaycan ərazisi e, ən qədim insanların məskunlaşdığı zonaya daxildir. E, 60-cı ildən başlayaraq e, demək e, bu mağarada e, Azərbaycan alimləri e, çox geniş kompleks tədqiqatlar aparıb və bu tədqiqatlar 20 ildən artıq bir müddətdə həyata keçirilibdi. E, Arxeoloji qazıntılar göstərdi ki, Açıq mağarası e, bütün dünyada təhciz yanazı yəni, bizim bütün dünyada özünün o strateqrafik quruluşu ilə, strukturu ilə, yəni müxtəlif o qədim daş dövrünün müxtəlif mərhələlərinin mədəni təbəqələrinin ardıcıllığı baxımından olduqca naqir abidədir. Yəni burada <coughs> abidə çoxtəbəqəlidir, amma əsasən demək daha o necə deyirlər, o əsas təbəqələr ə qədim daş dövrünə aiddir. Aparılan qazıntılar zamanı demək aşkar edilmiş daş alətlər və fano qalıqları ərazidə insanların yaşayış tərzi, həyat tərzi, onların dünya görüşü barədə məlumatlar verir. Məsələn, demək bu abidənin qazıntılar zamanı aşkar edilmiş ən qədim daş alətləri Hal-hazırda tədqiqatçılar tərəfindən onların yaşı 2 milyon illə ölçülür. Hə. Yəni olduqca bu qədim tarixdir. Və mağaranın alt qatları 10 təbəqədən ibarətdir və 7-10-cu təbəqələr özünə məxsus daş alətlərin demək özünə məxsusluğu əsas götürülərək Quruçay mədəniyyəti adlandırılmışdır. Yəni həmin daş alətlər dünyanın digər ərazilərindəki həmdəvər daş alətlərdən Ə, özünün hazırlanması texniki tipoloji funksiyalarına görə seçilirdi. Buna görə də Məmmədəli Hüseynov həmin o 7-10-cu təbəqələri, yəni ən qədim təbəqələri Quruçay mədəniyyəti adlandırdı. Bildiyiniz kimi Azax mağarası da Quruçay dərəsində yerləşir və buna görə də ə, şərt olaraq belə bir ad vermişdi. Son illərdə aparılan qazıntılar, çöl tədqiqatlarının nəticəsində isə məlum olmuşdur ki, bu Quruçay mədəniyyəti daha geniş əriyolda yayılıb, hətta Dağlıstanda da indi həmin o Quruçay mədəniyyətinin daş alətlərinə rast gəlmək son mümkün. Son illər ]dir. dedikdə siz hansı dövrü nəzərdə tutursunuz? Müstəqillik illərində. Müstəqilli. Yəni son 10 ildə aparılan araşdırmalar, məsələn, tutaq ki, Mingəçevir ətrafında aparılan araşdırmalar zamanı da Aha. Azıq mağarasının alt qatlarından aşkar edilmiş daş alətlərin analoqu məmuratları tapıldı. Ta, yəni mədəniyyətin yayılma arealı fosundan... daha da geniş oldu. Yəni bu tapıntılara qədər belə hesab edilirdi ki, bu mədəniyyət yalnız Quruçay dərəcəsində məhdud, lokal ha, bir ərazidir. Amma indi daha geniş bir ərazidə yayılması elmi baxımdan sübuta yetirildi. Daha sonra mühüm tapıntılarda nəyi qeyd etmək olar burada? Çoxsaylı fano qalıqları. Yəni bu fano qalıqlarının öyrənilməsi, araşdırılması həmin dövrdə ərazidə hansı növ heyvanların yaşadığını sübut edir və bu heyvan növlərinin hansının nəsli kəsilməsin, hansının hansı müddətə davam etməsi məsələləri eyni zamanda qədim e, iqlimin vəziyyəti öyrənilir həmin tapıntılarla. Bundan əlavə, e, demək, ki, azıq mağarasında hələ yaşı 600-700 min ilə ölçülən ocaq yerləri aşkar edilibdir. Bu olduqca vacib tapıntılardan biridir. Ümumiyyətlə dünya arxeologiyasında. Yəni onun kəşfi əlbəttə dünyanın ən böyük ictirası hesab olunur. Ə, ümumiyyətlə dünya arxeologiyasında nadir hadisələrdəndir. Ə, digər ərazilərdə də mövcuddur. Məsələn, Cənubi Fransada belə bir tapıntılar var. Eyni zamanda da, yəni Azıx mağarasında da ə, bu qədimlikdə ocaq yerləri aşkar edilibdi və sübut edilibdi ki, qazıntılar zamanı sübut edilibdi ki, Azıx mağarasının qədim sakinləri od əldə etməyi öyrənib və onu uzun müddət saxlamağı bacarıblar. Eyni zamanda təxminən elə bir qədər sonrakı dövrlərə aid təbəqələrdən demək bütövlükdə ümumiyyətlə arxeologiya və tarix elmləri sahəsində çox nadir hadisələrdən biri olan kiçik də olsa bir tikili qalıqları tapılıbdır. Yəni ibtidai insan özünün sığınacağı, özünə sığınacaq yaratmaq üçün müəyyən o daşlardan, müəyyən o belə deyək də divar da qurmağı ibtidai səviyyədə də olsa dərch edib başa düşüblər. Əgər mənim bəs son bu 27 ili götürək, 28 il deyək. Aziq mağarası və onun ətrafında nələr baş verib? Yəni işğal faktından sonra 93-cü ildən düzü bəri baş verən hadisələr böyük qələbəmizə qədər təbii ki, Ermənilər Azıq mağarasını necə saxtalaşdırmağa çalışıblar. Əslində prezident müəyyən qədər bildirdi, dedi, vəziyyəti izah elədi, amma şübhəsiz ki, beynalxalq səviyyədə, məsələ bax sizin çalışdığımız institut səviyyəsində yəqin ki, tədqiqatlar olub, araşdırmalar olub və həmişə olduğu kimi də məs saxta tarixin bu mağariyə calaq olunmasını biz görmüşük. Birusi cənab prezidentlə çox düzgün şəkildə qeyd elədi ki, həmin ərazidə işğal dövründə ermənilər qeyri-qanuni demək arxeoloji qazıntılar aparıblar və digər ölkələrdən alimlər də bura cəlb eləyiblər. Amma demək bu müddət ərzində aparılan qazıntılar həm demək Azərbaycan qanunlarına ziddidir, həm də beynəlxalq qanunvericiliyə ziddidir. Belə ki silahlı münaqişələr zamanı, eee, demək, mədəni mülkiyyətin mühafizəsi haqqında e, 1954-cü il Haqa Konvensiyası mövcuddur və bu konvensiyaya görə işğal edilmiş ərazilərdə arxeoloji qazıların aparılması qadağandır. Aha. Amma bu, bu qadağa təbii ki, pozulub. 1999-cu ildə Ermənistan həmin Haqa Konvensiyasının ikinci protokoluna üzv olubdur. Yəni bununla Ermənistan öz üzərinə öhdəlik götürübdür ki, əşxal olunmuş ərazilərdə arxeoloji qazıntı işləri aparmayacaqdı. Buna baxmayaraq, ə, belə deyə, demək mümkünsə görə, erməni ənənəsinə uyğun olaraq ermənlər yenə də adət üzrə hə, bəli, erməni adət ənənəsi üzrə yenə də qanunvericilik pozulubdu, həm beynəlxalq qanunvericilik, həm respublika qanunvericiliyi və ermənlər bu həmin ərazidə, eyni zamanda Ağdam ərazisində və digər o işğaldan işğal altında olan ərazilərdə demək arxeoloji qazıntı işləri aparıb və bu qazıntı işlərinə də bir sıra ölkələrdən xarici alimləri də bura cəlb ediblər. Bununla əlaqədar işğaldan müharibə bitdikdən sonra ərazilərimiz işğaldan azad edildikdən sonra hələ biz noyabr ayında inüstün bir qrup əməkdaşları, o cümlədən də mən biz demək Respublika Prokurorluğuna bu barədə məlumat verdik, yəni yazılı və xahiş etdik ki, həmin ərazilərdə qeyri-qanuni arxeoloji qazıntı işləri aparmış həm erməni, həm də avropa alimləri məsuliyyətə cəlb edilsin. Çünki biz onlar barədə kifayət qədər məlumatlar toplamışıq və həmin məlumatların hamısını biz Respublika Prokurorluğuna təqdim etdik. Orada həmin əraziyə gəlib işləyən xarici mütəxəssislər də, erməni mütəxəssislər də hamısı barədə məlumatlar var və biz onların demək Respublika Prokurorluğuna təqdim etdik. Ə, sonra isə ə, demək hələ müharibənin ə, demək ə, o getdiyi dövrdə bəli ərazi yenicə işğaldan azad edilən zaman bizim hərbçilərimiz tərəfindən ə, bizə məlumat daxil oldu ki, həmin ərazidə, həmin utaqçı kənddə ə, belə deyək ki, azıq mağarasından aşkar edilmiş tapıntılar hansısa bir evdə saxlanılır. Yəni daşıyıb aparıblar. Ə, həmin kənddə saxlayıblar. Bir bir xeyr, indi biz bilmirik, aparılan nə qədərdir və saxlanan nə qədərdir, biz onu hələ dəyərləşdirə bilməmişik. Amma orada bir xeyli materialların qaldığı barədə bizə məlumat daxil oldu. Amma ehtimal varmı ki, Ermənistana da daşınıb bu eskbanatlar? Əlbəttə. Əlbəttə. Elə bir ehtimal var. Və biz o zaman dövlət tərcüməçilər xidməti ilə və əlaqə saxladıq, müvafiq qurumlarla əlaqə saxladıq. Onlarla birlikdə, onların köməyi ilə biz həmin o materialları Bakıya daşınmasını təmin etdik. İndi həmin materiallar bizim institutumuzun fondunda saxlanılır. Burada həm qədim daş alətlər var, eyni zamanda da fauno qalıqları var, yəni qədim heyvan sümüklərinin qalıqları da var orada. İndi həmin o materiallar üzərində araşdırmalar aparılır. Aha. Bəs ümumiyyətlə azıq mağarasında növbəti mərhələdə görüləcək işlər ə, hansılar olacaq? Yəni biz o kadrlarda da gördük ki, orada müəyyən bərpe işləri aparıla bilər. Bəli. Yaxud gələcəkdə ə məs indi böyük qayıdışın əlbəttə ki bir tərkib hissəsi olaraq bizim elmi tədqiqatlarda elmi tədqiqatlar var. və ümumiyyətlə turistlərin ora gəlməsi, Hı. yəni ziyarətçilərin gəlməsi, yəni bu kimi işlər görülə bilərmi? Əlbəttə, e, şübhəsiz ki, işğaldan azad edilmiş bütün ərazilərdə e, ən müxtəlif tarixi mərhələlərə, çox zəngin abidələr var və həmin abidələrin o cümlədən daçıq mağarasının özündə də tədqiqatların aparılması nəzərdə tutulur. Yəni yeni tədqiqatlar olacaq. Prezident dedi ki, bəli, bəli, biz bu Yeni tədqiqatlar olacaqdı. Cənab prezident çox düzgün olaraq qeyd elədi ki, və bu tədqiqatlarda eyni zamanda da bizim dəvət edəcəyimiz xarici alimlər də iştirak edəcəklər. İlk növbədə bu mərhələdə ilk növbədə əm e, abidələrin hazırkı durumu, vəziyyəti dəqiqləşdiriləcək. Yəni ki, e, nə qədər dağıntılar olubdu, nə qədər ziyan vurulubdu, bunlar hamısı araşdırılacaq də əlbəttə ki, e, və e, sonrakı mərhələdə, demək, artıq e, o tədqiqat istiqamətləri, tədqiqat mövzuları müəyyənləşdirilərək, araştırmalar, arxeoloji qazıntı işləri aparılacaqdır. Bax, siz qeyd elədiniz, həmin bu eksponatlarla bağlı, hansılar ki, həmin o kənddə saxlayırdı ermənilər. Bəs Ermənistan'a çıxarılan, çıxarılma ehtimalı olan həmin eksponantlardakı azıq mağarası yəti rəf ərazilərdən götürülməsi ilə bağlı ilkin hansısa bir nəticələr varmı? Yəni tutaq ki, bax işğaldan qabaq müəyyən olunmuşdur arxeoloji qazıntılar nəticəsindəki bax bu sayda, bu kəmiyyətdə tutaq ki, bizim orada müəyyən eksponantlarımız olubdu, qalıqlar olub və işğaldan sonraki işğal dövrü və bu gün artıq azad edilmiş torpaq azad edilmiş ə, ə, ərazidə Nələri müşahidə etmək olar? Müqayisə aparsaq. E, yəni bu barədə informasianın əldə edilməsi əlbəttə ki, olduqca çətindir. E, amma elə həmin o saxtakarlığa yol verərək qeyri-qanuni qazıntı işləri aparmış erməni müəlliflər özləri e, bir sıra informasiyaları, demək, e, internetdə də yerləşdiriblər. Hətta internet resurslarında var məlumat. Bəli var. Aha. E, tutaq ki, Ağdam rayonu ərazisində ə demək, Şahpulah yaxınlığında Azərbaycanın antik dövrə aid çox möhtəşəm bir şəhər yeri mövcuddur. Ermənlər saxtakarlığa yol verərək həmin abidəni Tiqranəkert adlandırıb guya qədim erməni şəhəridir və orada uzun illər idi ki, arxeoloji qazıntı işləri aparırdılar. İndi həmin ərazilər də əlbəttə ki, azad edilibdi və orada vaxtilə Qeyriqanlı qazıntı işləri aparmış erməni alimləri özləri Yə etiraf edirlər ki, ə, demək açıq yer edilmiş materiallar oradan ə, demək tapılmış maddi mədəniyyət nümunələri həmin ərazidən çıxarılıb. Və şübhəsiz ki, indi orada gedib görəndə də hamı görür ki, orada bir muzey təşkil etmişdilər və həmin muzeydə artıq həmin o materiallar yoxdur. O materiallar, o tapıntılar or ərazidən uzaqlaşdırılıbdı. Onların Xankəndində və yaxud İravanda saxlanması barədə hələ ki dəqiq məlumatlar yoxdur, amma hər halda həmin ərazidən Erməni alimləri bunları çıxarıblar. Hara çıxarıblar indi şübhəsiz ki bu məsələlər araşdırılacaqdır. Yəqin ki Respublika Prokurorluğu da cinayət işi qaldırıb və bu həmin o cinayət işi gedişatında bu məsələlər araşdırılacaqdır. Aha və 99-cu ildə Ermənistanın qoşulduğu həmin o Haqqı Konvensiyasının 1 maddəsi kimi qeyd edirsiniz. Yəni işğal edilmiş ərazilərdə arxeoloji qazıntı aparmaq qadağandır. Qadağandı, Təxminən neçə il orada qazıntılar gedib? Ermənistan tərəfindən e, e, var mı belə bir? 20 var, ilə var? yaxın orada qazıntılar gedib. 20 ilə yaxın. Yəni demək olar ki, bu günə qədər qazıntılar var. Demək ki, müəyyən başlanğa qədər orada bizim e, oradan aşkar edilib, həmin demək Bakıya daşıdığımız o, o ki, qutular ki var, onlar açıq mağarasından aşkar etmiş materialların yerləşdirdiyi qutulardı. Həmin qutuların üzərindəki son tarix 2019-cu ildə. Demə 20 il ərzində bunlar, bunlar bəli, bu, qanunsuz hüqumlu olaraq, olaraq qanunsuz arxeoloji olar. qazıntı işləri aparıb. Bir də necə mə'əm, orada e, bax qeyd edirsiniz ki, olmuşusuz e, saxtalaşdırma ilə bağlı hansı elementlərə rast gəldiniz? Tutaq ki, bilirsiniz o çox vaxt məsəl üçün biz görürük Erməni adətən onun uyğun olaraq hardasın saxta e, saxtalaşdırılır. Belə yazırlar, yaxşı. Onlar e, əsasən bu şübhəsiz ki, Azıq mağarasındakı o aşkar edilmiş daş məmurlar, onlar hər hansı bir ipsola saxtalaşdıra bilməzlər. Aha. Sadəcə onların orada işləməsi qeyri-qanunudur. Həmin alimlər birinci növbədə Azərbaycanın sərhədlərini qeyri-qanuni keçiblər. İkinci növbədə isə bizim abidələrimizdə, Azərbaycanın abidələrində qeyri-qanuni Azərbaycanın e, yəni rəsmi icazəsi olmadan arxeoloji azıntışlar aparırlar. Yəni bu belədir. Amma e, tutsax Ağdam rayonu ərazisindəki yerə bayaq qeyd etdiyimiz o e, şaploq abidəsini bunlar e, Tiqranşet kimi qələmə verir və e, bütün e, çap işlərində də internet resurslarında da bunlar qədim erməni abidəsi kimi təqdim edirlər. Amma əslində o or orada onların o, həmin abidənin bəli. erməni abidəsi Yanaşma. olması əlbəttə ki, böyük bir saxtakarlıqdır. Çünki tarixdən də yaxşı məlumdur ki, ermənilər həmin ərazilərə 19-cu əsrdə köçürülüblər. 19-cu əsrdə ora köçürülən bir xalqın 2000 il bundan əvvəl şəhər yeri necə ola bilərdi? Yəni bu Əlbəttə, onlar bütün Qafqazın ərazisini qədim Ermənistan hesab edirlər. O bu olanda bir erməni xəstəliyi idi və bu bu xəstəlin müalicəsi üçün hələ uzun illər lazım gələcəkdi. Necə məmən təşəkkür edirik studiyamıza gəldiyinizə görə və Azıq mağarası ilə bağlı bu gün doğrudan da ictimaiyyət üçün maraqlı olan məqamlara belə ətraflı şəkildə aydınlıq gətirdiyinizə görə minnətdarıq. Çox sağ olun. Qeyd edək ki Mart ayının 15-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, birinci vitse-prezident Mehrvan Əliyeva və Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva Azərbaycanın işğaldan azad edilmiş Füzuli və Xocavənd rayonlarında olublar. Bu səfərin yadda qalan məqamlarından biri prezidentin məş azıq mağarası ilə bağlı söylədiyi fikirlər olub. Daha doğrusu, azıq mağarasına azıq mağarasının önündə səslendirdiyi fikirlər olub. Studiyamızın qonağı isə Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Etnoqrafiya İnstitutunun Elmi İşlər üzrə direktoru müəllimi Nəcəf Müsəibli idi. Salamat qalın.